من زینب ما الله حرج تیم قرباشدم من زینب ما başdam axır bu qaranı aparım mən hara başdam ölsəm də əgər çıxmayacaq küfə yadımdan bazarı dolandıq bacı qardaş Yaravaşdım mən Zeynəbəm Əvvəl anadan bəxtəvər oldum Beş sinli də qaldım anasız xun ciyər oldum Öldüm Ata qardaşlarım əmma Axırda Hüseyn öldü belə dərbədər oldum Axırda Hüseyn öldü belə dərbədər oldum Yandır ondan, Allah əziz qardaşımı qorusun. Yandır o şirvəri, yandır. Mən bir şeir oxuyacam sənə inşallah. O iki dəqiqə, üç dəqiqə, o bir ya göz yaşlarında qədrin bilginən. Allah vücudun hifz eləsin inşallah, tamam və yerin göyün bəlasından. Aşıqəm, dil vermişəm, siddiqəm, əzhər Zeynəbəm. Aşıqəm, Dil vermişəm Siddiqə məzhər Zeynəbəm İftixarım var qulam oldum Dilavər Zeynəbəm Yaxşı şeirdir, yaxşı qulaq asıcınam Məbadə Başı usalasan, aşağı nəyinəsə məşğul olasan Amanın günü də eləmə Yaxşı bir şeirdir, çox dadlı bir şeirdir Aşıqəm, dil vermişəm Dil, yəni ürək Aşıqəm, dil vermişəm Siddiqəm, əzhər Zeynəbəm İftixarım var, qulam oldum Dilavər Zeynəbəm Binəhayətdir kəmal o iqtidar Zeynəbin Bir məhək yoxdur ki, bəllənsin əyar Zeynəbin Dağdaşın vəzni ilə vəzn olmaz vüqar Zeynəbin Bir fəqət Allah bilir, vermiş nə cohər Zeynəbən Bilində oxuyacam bundan yavaş qulaq as. Yer nədir, yer nədir, sərtasəri əhli səma Zeynəbçidir. Övliyalər öz yerində əmbiyam Zeynəbçidir. Kafir olsam da dedim hətta xuda, Zeynəbçidir, biniyaz Allah da aşiqdir, dilavər Zeynəbəm. Əhsən deyəndə ürəklə denən. Pərçəmində Zeynəbin
karnın biraz egosunu ver. Kulak as. Pertemin'den Zeynep'in her sahibi ehsas öpüp kuşeyi damanının seyri çemende kuşeyi damanının seyri çemende yas öpüp dest nazinden emen nametran Abbas öpüp dest nazinden emen nametran Abbas öpüp indi gör kimler olup dünyada noker Zeynep'e. Dəst nazından, yəni biraz yaxın gəlin, əzizlər. Dala baxmada, mən deyirəm, bəri gəldi, niyə dala baxsan ki? Biraz yaxın gəlcindən oradakilər də gəlsinlər biraz. Bir salavat Nisar ilə xanım Zeynəbin gözəl qəmrinə inşallah. Bu xanım Zeynəbin qonaqları əziyyət çəkməsin. Pərçəminlən Zeynəbin buna yaxşı bəhə evde ölürəm bu bəndindən ötürü bax Pərçəminlən Zeynəbin hər sahibim ehsas öpüb quşeyi damanını seyri çəməndə ya süpüb dəst nazindən Əmən nəmətran Əbbas öpüb İndi gör kimlər olub Dünyada nökər Zeynəbə İndi gör kimlər olub Dünyada nökər Zeynəbə Sən də deyirsən Zeynəbçiyəm Əbəlfəz gələrdi əllərini öpərdi Zeynəbin yarı qəmin mərdan bala xu çəkər Xaki payindən mələklər bu səylər bu çəkər Burdakı sən əyləşibsən Burdakı sən əyləşibsən Qudsiyan canu çəkər Fəxr elə sail olubsan, qorəmətər Zeynəbə. Fəxr elə sail olubsan, qorəmətər Zeynəbə. Müzəvi yazar, münkür olma niyə Zeynəb? Münkür olma buna Zeynəb, niyə birdən qocalıb? Ruhun şad Müzəvi. Münkür olma buna Zeynəb niyə birdən qocalıb Zeynəbin çəksə qəmin hur ilə qılman qocalar Zeynəbin çəksə qəmin hur ilə qılman qocalar Ürəvin qəminə qurban olaq Ya Zeynəb Əl-Kubra Ah, vır vərək tarixə Vır vərək tarixə rəncə Məryəm o saranı say Qissəyi hicran o dərd o madər Musanı say Kullu nisvan-ı cehanın seçtiği tufan-ı say İptilada səbride gör hansı benzer Zeynəb'e Hansı şeyre kulak ası İptilada səbride gör hansı benzer Zeynəb'e Hansı Analar həşrə kimin Həzrəti Məryəm gətirən Sadıqı yazar biri Zeynəb xanıma Oxşaya bilməz vallah Gör tarixdə hansı bu xanım kimi dəht çəkər Qəm çəkər hansı bənzər var Özü buyurdu dedi Hüseyn
O tamam-ı şuaranın ruhu burada şad olsun. Hazı Enver Ağa'nın da ruhu şad olsun. Dedi Hüseyin, anam evvelde məni xalis Hüseyinçi becərim. Qubi Misri Hazı evvelden oxuyayım, bax. Gör nə deyərdi. 55 sinim olub, qorx bilməmişəm, qorxu nədir? 55 sinim olar, bilməmişəm, qorxu nədir? Himmətim bəhridir, əmvacı xuruşanım var. Anam əvvəldə məni xalis Hüseynçi bizənib. Aşıqəm qardaşıma, cismidə tacanim var. Dedi Hüseyn, yadıma şeirlər düşür, bir-bir hamısını deyəcəm sənə. Dedi Hüseyn, mən Fatimə balasıyam, mən Əli qızıyam. Birdən məbadə deyərsəm, bacım yoruldu, yox vallahi yorulmaram. Belə fikir etmə Hüseyn, belə fikir etmə bacım, dərdi mühənnən yorulur. Kim görüb bülbülü şeydayı çəməndən yorulub. Hüseyn, o qədər səbr elədim, səbr özü məndən yorulub. O qədər səbr elədim, səbr özüm məndən yorulub. İki dənə qaldı bu şeirdən. İbtilada səbrdə gör hansı bənzər Zeynəbə. Buna baxayım. Hansı aşiq, yavaş yavaş oxuyacağım, tam məndən bu sözü al. Hansı aşiq misli Zeynəb dəsti dilbərdən tutub. Hansı aşiq misli Zeynəb dəsti dilbərdən tutub. Qo deyim də sənə, dəsti dilbər yəni sevdiyinin əlindən. Bildiyin, dilbər sevdiyinə deyərlər, dəsti ələ deyərlər. Hansı aşiq Zeynəb kimi dəsti dilbərdən tutub. Kim? Hansı aşiq misli Zeynəb dəsti dilbərdən tutub, zülfünün ətru hənasın xuni əhmərdən tutub, dəhridə hansı xanım məktəldə xəncərdən tutub, eşq əcəb sən kim bəla etdi müqəddər Zeynəbə. Hani görsədi mənə, görsədi mənə. Hansı xanım əlin atıb xəncərə, özü hansı tərəfinə, yalın tərəfinə, ha? Bunu mən görsədməsəm içim rahat olmaz, bu xəncərdir. Bunun baş tərəfi bir kəsən yeri var, bir də yapışan yeri. Bilirsən də xanım Zeynəbin şimirlə kəşməkeşin ruzu aşurada. O namərd xəncərin əlin tərəfindən tutmuşdu, istədim oğum sənə lan başını kəsər. Xanım Zeynəb yapışdı xəncərin o yalın yerindən, o kəsən yerindən, o özünə tərəf elədi, bu da özünə tərəf elədi. Çəkə-çəkə dedi Hüseyn, hələ mən ölməmişəm, qoymayacam, nigəran olma ki. Orada gördülər Zeynəbin əllərdən axır qanı yerə. Dəhridə hansı xanım məktəldə xəncərdən tutur. Gəldim o istədiyin yerə, ürəyin istəyən yerə. Əziz qardaşım buyur deyil, istəmirəm onun hay mənbəri havaya gedsin. Bacı qardaş necə bacı qardaş olublar, bilmirəm bilsən ya yox, bilmirəm eşidibsən ya yox. Xanım Zeynəbə elçi gəldi, əmsi oğlu. Elçi gəldi Əlinin evinə öz əmsi oğlu. Əbdüllah ibn-i Cəfər eşidibsən, Cəfərin oğlu. Qızım razısan ya yox, Əli buyurdu Zeynəb razısan ya yox. Başın saldı yaşanda, dedi baba sən nə bilirsən o olacaq. Mən kiməm sənə bir söz deyəm. Əli buyurdu Allah mübarək eləsin.
Eşidim sen iki dənə cavanın arasında bir mehriyə olan. Kıza diyenler, hanıma diyenler, mesela bu oğlandan ne istinsen? Biri diyer ben Kur'an istirem, biri diyer ben ziyaret istirem, biri diyer ben pul istirem. Hanım Zeynep'e buyurdu Ali, kızım sen ne istedin? Dedi baba ben hizzat istemrem. İsteyim budur, ben darikanda mele icaze versin, gelim kardeşimi ziyaret dedi. Hazır oldun, darıkma, sönecek, vakti var, darıkma. Nigeran olma. Dedi babam ben hizzat istemirem, ne pul istirem, ne bar istirem, hizzat istemirem. İndi ki bana deysen sen ne istesen, mehri gün ne deyin. Ona dinen bana icaze versin, ben köylüm izleyen de darıkanda bana mani olmaz. Gelin kardeşimi ziyaret edin. Biraz isterim o kardeşimin sözüne biraz havalı olsun ki özü hazır diyesin. Ama sana başka rozu okuyacağım ha. Az okuyacağım ama inşallah. Bu günleri yakışısına bırakır Allah'ın izniyle. Zeynep gelin köşüdü. İndi de var, indi de bizde var bu adet. Eğer bir kız bekte bine giden. Görersen üç günden sonra el kabile o hanımın kohumu, akrabası diyenler giden. Mesela üze çıktı diyenlerdi, ona öyle diyen yok. Gelenler ziyaret edenler, kızım yerin necedir, özümü nece hissedirsen. Ama hanım Zeynep'in anası yok idi, Fizze geldi. Fizze değil ben geldim, Fizze o, Fizze değil ben geldim. Zeynep üç gündü gelin gidip, geldim istedim varid olam. Ya Allah gördüm ele yana yana ağlayıp gözlerin altı kızarım. Dedim Zeynep bilirem anasızsan, bilirem anasızlık sana çetindi kızım ama ağlama günah. Ele baktı dedi Fizze sen ele bilirsen ben anama göre ağlarım. Yo üç gündü kardeşimi görebilirim. Yanıram. Ya Allah bismillah buradan gider Şerbelaya. Fizze deyir ben yavaş yavaş gördüm hanım yana yana ağlıyor dedim nigeran olma indi dönerem kardeşime diyerem gelsin ziyaretime. Kaça kaça geldim dedim Hüseyin yubanma bacım ile yüreği darıkım yubanma seni görmeyiz dedi gel bacımın ziyaretime. Hey he he he. Onu biraz o yanıyla da kurban olum sana. Bunu o yanıyla çekkinen, ayaklarının altında ölerim sen. İmam Hüseyin kaça kaça geldi, istedi badısın ziyaret eliye. Diğer ben bari doldum, eve gördüm bacım bir çölgeliğde. Yok, gördüm bacım o kadar ağlayıp özünden gidip. Özünden, yani yuhu yaparım. Zeynep o kadar ağlayıp yuhu yaparım. Hüseyin'e bakın, ay bacı gayreti çekenler, ay bacı təəssübü çekenler, bakın ne görün necə kardeşlik eləmək lazımdır. Geldi gördü bacısı yatıp ama günün şuası düşüp Zeynep'in üstüne neyledi. Ya Allah, bazıları diyenler ebanı çıxartdı koydu günün qabağına, bazıları diyenler yok ebanı koymadı, özü dayandı günün qabağında, dedi koy gün mənə düzsün, bacıma değmezdi. Ya Hüseyin uca, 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 dayanma. Ya Hüseyin neçə dəqiqə belə dayanandan sonra mən bunu eşidəndə bilmirəm neçə yaşım var idi. Gördülər Zeynep gözlərin açdı, Əba Əbdillahi gördü. Dedi Hüseyin sənə bacın qurban ay qardır. Sen de yakışı gelimse, kademler ve kurban olur, ay kardeş. Sen de yakışı geldi, ne bildim ben senden ötürü darıkmış aya. Danıştı da bacıdı, danıştı da. Böyle baktı, dedi Hüseyin aldılar çaban ölen nenem Fatıma'ya. Bu yakışılığı mı demesin? Hiç vakti yadımdan çıkartma rayam. Sen bilmirem neçə dəqiqədir durmuşsan burada günün qabağında Hüseyin. Yakışılığı yadımdan çıkartma rayam. Sakladı yadında. Ne var? Aşura'nın günü yadına düştü.
Hay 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 hay. Aşuranın günü yadına düşdü. Ama ne halda? Ne halda? Ne halda? Gördü yanına kardeşinin cenazesi kalıp günler kabağında. Tamaşaçı olma, mənə baxma cinin, sar başı aşağı, özü apar Kərbəlaya. Bir dənə bacını gözün qabağında canlandır, beynin monitorunda bir dənə 55 yaşında bir dənə xanımı gətir, bir bacını gətir. Onun nə qardaşları var, nə oğlanları var, nə dədəsi var, nə anası var. Heç kim yoxdur, tək qalıb bir də qardaşıdır. Özü nə necə qardaş, aşiq olan qardaşı. Bacı qardaşı tanır, gər ola salim bədəni. Hüseyn, bacı qardaşı tanır, gər ola salim bədəni. Bacın ölsün, tanıymaz yəlamət nəzər, ya qardaş. Hüseyn, nə başım var, nə əlim var bədəndə. Səni bu günə qoyanların Allah evin yüksün, ay qardaş. Bilmədi ki, nə əlin gördü, nə başın gördü. Dayandı, dayandı. Mən Aşura rozasıdır, amma da söz xanım Zeynəbin başına dolanır. O qədər ağladı, ağladı, ağladı. Dedi Hüseyn, mən Zeynəbəm, fəraqətə imkan tapamadı. Dərdim çox oldu, dərdimə dərman tapamadı. Mən baxdım, əşyan öldürdülər səni. Kərbəla çölündə bir müsəlman tapamadım, ay qardaş, ay qardaş. Səs ver Hüseyn, ay aman, ay aman, ay aman. Gəldi gördü qardaşın günün qabağında qoyublar. Bir də deyəcəm bunu. Gördü bədəndən nə başı var, nə əli var. Ürəyinin başından ox vurublar, gözündən ox vurublar, daş vurublar. Günün şüası saçır cənazıya. Birdən yadına düşdü. Dedi Hüseyn, gəlinliyim yadımdan çıxmayacaq, ay qardaş. Şey yadımdan çıxmaz, əbani qoymuşmuş günün qabağına. Amma mənim əlimdə bir şeyim yoxdur. Nə əbam var, nə mənzərim var, ay qardaş. Səs ver Hüseyn, ay aman, ay aman, ay aman, ay aman. Bilmirəm bu bənd kimindir, bilmirəm bu bənd kimindir, amma bir ömür mənası var. Əyləşdi qardaş cənazəsinin üstündə. Bilmir qardaşının harasından öpsün, bilmir üzündən öpsün, bilmir gözündən öpsün, əlindən öpsün. Gör yadına nə düşdü, gör yadına düşdü, nə düşdü. Dedi Hüseyn, buna alimlər yaxşı ağlayarlar, ha. Dedi Hüseyn, sən sağlığında axtarardın acı üryanı. Sən sağlığında axtarardın acı üryanı. Verərdin qapı qapı sailə puşaq əlvanı. Sən görüm xərabə qalsın bu hərzə dünyanı. Sən mən səni tanıram, sən qapı-qapı gəzərdün, sahillərə libas verərdün. Görün bu dünyanı xərab olsun, sənə bir dənə köynək qoymadılar, ay qardaş. Uca dinən Hüseyn, uca! Bir doyunca sen hemen
baş açıp dağlamana koymadılar. Yaralı can, yaralı ben sana kurban. Yaralı, yaralı can, yaralı ben sana kurban. Bu ne alemdi Hüseyin, bu ne alemdi Hüseyin, sen yaralı. Göz yaşıma kurban olup, bu ne alemdi Hüseyin, sen yaralı, ben yaralı. Gerek Nuhi Khan, gerek Nuhi Khan, Roza Khan. Da neyim, iştibahdı evvela ama neyim. Gerek bu sözü diyem, gerek Nuhi Khan Roza'nın içinde başka bir söz danışmasın. Ama ürəyim istədi, o gözyaşım məni vadar elədi, bunu deyəm. Baxdı cənazəyə, dedi Hüseyin, elə yanıram qardaş. Niyə dedi yanıram? Dedi, niyə dedi yanıram? İki dənə mənim burada ruhani qardaşlarım var, onlar mənə bağışlasın. Cəsarət eləyirəm məhzərlərində. Bir an səni yaparım qabağa, niyə dedi yanıram? Bunun dədəsi Əli olub axı xanım Zeynəbin, hə? Əli bilirsən də kimi öldürdü? Əmr ibn Əbdəvidi. Bilirsiniz bunu? Əmr ibn Əbdəvidi öldürdü, cənazəsi qaldı meydanda. Onun batısı gəldi onun cənazəsinin üstünə. Hamı baxdı, gördü batısı ağlamadı. Dedilər, niyə ağlamısın? Qardaşın ölüb. Dedi ki, buna görə ağlamıram ki, mənim qardaşım mərd adamın əlində ölüb, kişi adamın əlində ölüb. Axı, Əli öldürmüşdü, axı, niyə? Çün o, bahalı daşqaşı, üzr istəyirəm, qulağında sırğaları, hər nəyi bahalı daşqaşları qalmışdı cənazənin üstündə Əli gedin, çün Allaha xatir işi görmüşdü. Amma İmam Hüseynin barmaq qarışıq üzüyündə aparmışdılar. Amma xanım Zeynəb gəldi, dedi, Hüseyin, yanıram. Niyə? Dedi, sən nə o mərdin əlində ölür. Dedi, Hüseyin, səni öldürən heç insafı yox imiş. Namərdlər, niyə bunun barmağını kəsibsiniz? Niyə bunun köynəyi soyubsunuz əynindən? Ona görə dedi Hüseyin, yanıram ki, sən namərd əlində öldün. Ona görə deyərdi, düşməni namərd ölən qardaşım lay. Ay, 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 iki dənə roza qıyacam sinə vuray. Bilə baxdı dedi Hüseyin, nə əcəb düşdün əzizim, əcəb əldən ələsən. Əyildi gördülər dodaqların boydu, Əbu Əbdillahin kəsilən boğazını. Öpürəm mən boğazını, bəlkə biraz dincələsən Hüseyin. Qol versən də Hüseyin can, mən öləndə gələsən. Ay qardaş, ay qardaş. Səs verin ya Hüseyin. Ay aman, ay aman, ay aman, ay aman. Ah, ayırdı aşinalərdən Hüseynim var. Səni bicanələr qardaş, Hüseynim var, Hüseynim var. Şül aldı şəm İvəslündən, Hüseynim var, Hüseynim var. Yanam pərvanələr qardaş, Hüseynim var, Hüseynim var. Sənə Zəhra anam qurban, Hüseyin sənə balalar qurban, sənə Heydər atam qurban, Hüseyin balalar sənə qurban, Hüseyin var, Hüseyin
eynim var. Sen bazı kurban ay kardeş, ay kardeş. Ne gemli mekdelim vardı. Hüseyin var, Hüseyin var. Kiminle cetgelim vardı. Hüseyin var. Ay aman, ne baş var ne elim vardı. Hüseyin var. Ömrüm sana kurban. Yaralarım akar kanı. Hüseyin var, Hüseyin var. İder günleri meydani. Hüseyin var, Hüseyin var. Anam kurban başın hani. Hüseyin var. Sizlere balalar kurban. Hüseyin var, şehidim var. Hüseyin var, Hüseyin var. Hüseyin'im vay, Hüseyin'im vay. Hüseyin'im vay, Hüseyin'im vay. Garip elde ölen kardeş. Hüseyin'im vay, Hüseyin'im vay. Hani ol piren kardeş. Hüseyin'im vay, Hüseyin'im vay. Hüseyin'im vay, Hüseyin'im vay. Maşallah. Sinavur cina. İmam Hüseyin adam payı olsun. Bana biraz su ver. Boş ver bana. Su ver bana. Ezberle sözü. Eyleştiğin yerde. Ya Zeynep, ya Zeynep. Sabreder ya Zeynep, ya Zeynep, ya Zeynep. Sabreder ya Zeynep. Eliye bir söyledim Mahir, orada bir eyleşerdim. Bir tane bu nohanı eyleştirdim, yerle vuracağım, üreğim istiyor. Sonra bir tane geçer bir noha okuyacağım, Ağustos'ta vurarsan. Çok üreğim istiyor, bunu eyleştirdim yerde diyorsan. Ya Zeynep, ya Zeynep. Sabreder ya Zeynep. De. Ya Zeynep. Ya Zeynep. Sabreder ya Zeynep. Bak. Gamli sözünden küsse yağardı. Kardeş yolunda zülfün ağardı. Heyfdi bu noha. Tələsmə nə ola? Əli saxla. Əli saxla. Heyfdi. Axşam oldu nənə Münzəvi yazıb, rəhmətli Səlim oxuyub bunu. O ahəngin üstündə yazıb. Heyfdi. Bunu tez-tez sinə vurma. Ağır vur cinan inşallah. Ya Zeynəb, ya Zeynəb. Səbr edər ya Zeynəb. Ya Zeynəb, ya Zeynəb. Hə, başladın. Əlvi qaldın, ağır fırçınan. Ya Zeynəb, ya Zeynəb, səbr edər. Bəh, bəh, qulaq al. Qəmli sözündən qüssə yağardı. Qardaş yolunda zülfi ağardı. Qardaş yolunda zülfi ağardı. Ya Zeynep! Ya Zeynep, ya Zeynep. Bir de! Ya Zeynep, ya Zeynep. Sabri derya! Sabri derya, Zeynep. Bir de! Ya Zeynep. Gəmdi sözündən qüssə yağardı. Qardaş yolunda. Qardaş yolunda. Zülfi ağardı. Zülfi ağardı. İndi əlvi açsın əvr. Nur imə, na Zeynəb.
نورم نازینب موهبت ها زینب جان زهرا زینب درسی حیانم استاد سنسن کرب و بلانم هر یاد سنسن یا زینب سبری دریاز بیده یا زینب سبری سبری دریاز گملی سوزندن گملی سوزندن قصه یا قارده قارداش یولوندا هلسمه زلفی آغارده الو آد روح خاتم زینب صاحب دم زینب روحی خوبم زینب صاحب دم زینب مادری گم زینب ام المصائب آدلانم سنسن راه وفادن قهرمان سنسن الواس ساکت نبر فخری هیدر زینب فخری هیدر زینب شوری بشر زینب کزلری تر زینب درد فراغه درمان یارتون هر شهری جزدون توفان یارتون یا زینب بیده یا زینب یا زینب صبر در یا زینب صبر در یا زینب بیده دینا یا زینب یا زینب صبر در یا زینب گملی سوزنن قصه قصه یا قد قرداش یولوندا قرداش یولوندا زلفی آغاردی الوات قرداش یولوندا الوات زلفی آغاردی زشری یارم زینب یاری مکستم زینب زشری یارم زینب یاری مکستم زینب بالا منزم Maşallah. Dene mənə su verəcək. Maşallah. Tələsmə. Bəhar eşqün nəcəb basəfadı ya Zeynəb بهار عشق و نجب با صفاد یا زینب یا زینب صفاد منظر رسید جان فزاد یا زینب یا زینب بهار عشق و نجب با صفاد یا زینب یا زینب بی دفعه بهار عشق و نجب با صفاد یا زینب یا زینب
شفاق منظرسی جان فزاد یا زینب یا زینب شفاق منظرسی جان فزاد یا زینب یا زینب دیارم یا زینب دیارم یا زینب بنا دیارم یا زینب دیارم یا زینب اوزا دیارم یا زینب یا زینب دیارم الوات آی سنم مقدس آدم دا رموز خلقت وان ادر بو اد بیزه مشکل گشاد یا زینب طبیب و درد زمان سان نجیب دامانون دبا گزین نردار و شفاد یا زینب وجود نم و ابی های المسنا دین دسم اگر سن زهرا به جاد یا زینب او اطریلی که نفستن جلی اتم ازالر منم عقیدم اطری کداد یا زینب بهار عشق و نزب با صفاد یا زینب یا زینب شفاق منظرسی جان فداد یا زینب یا زینب دیارم یا زینب دیارم یا زینب دیارم یا زینب دیارم یا زینب به به دیارم یا زینب دیارم یا زینب به دیارم یا زینب دیارم آسلو آی سنن üzünden şi nur afitab nuri dengül o nur nuri ruhi andiyadi ya Zeynep menim canımda ne erziş fedai eşkün olam sene zemin o zaman can fedadi ya Zeynep gelekti kim desem mecer açıldı başından قسم حسینم بو سوز افتراد یا زینب یا زینب یا زینب دیارم یا زینب دیارم آخ دیارم یا زینب یا زینب دیارم به به نبر سودا قلاغا آی نماز اسمت و اقتداء ادی باق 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 قربان olum sənə istəyirəm mən biraz dincələsən sinə yavaşlıq iki mislə söz oxuyacağam sənə sözə qulaq as ondan sonra qəşəsinə vuracağam bax نماز اسمت و اقتداء ادی مریم نماز اسمت و اقتداء ادی مریم همان نمازی که مهری حیات یا زینب کلاس صبر ده ایوب سن ورب سن درس کلاس صبر او دشتی بلاد یا زینب او یر که سینسی üstte süründü orda Hüseyin خدا بیلیر سنه مرو سفاد یا زینب بهشتی حاجره ور بوشلا باغ رزوانی سنن بهشتن او قانلی میناد یا زینب سنن بهشتن او قانلی میناد یا زینب منا بخی تمام خلقت اگر تمام خلقت اگر کعبه قبله جاه اونسا سنن ده قبله جهن کربلا دی یا زینب سنن ده قبله جهن کربلا دی یا زینب یا زینب یا زینب دیارم یا زینب دیارم یا زینب به به دیارم یا زینب دیارم یا زینب به به سوز بودی سنب سنندی خانم نه نبا سنندی خانم
ey Kərbəla sənindir xanım. Vəcəb vəcəb o diyarın ki paki torpağı, qızıl qan ilan olub kimya sənindir xanım. Şəriki nəhzəti sərdari ruhidar oldun, bəla yəla demədün tüm bəla sənindir xanım. Bəla yəla demədün tüm bəla ləvadi sənim. Bəla yəla demədün tüm bəla sənindir xanım. Bəhar eşqü nəcəb basəfadı ya Zeynəb. Bəhar eşqü nəcəb basəfadı ya Zeynəb. Diyərəm ya Zeynəb, ya Zeynəb. Diyərəm ya Zeynəb, uca. Diyərəm ya Zeynəb, ya Zeynəb. Diyərəm ya Zeynəb, ya Zeynəb. Bir də diyərəm ya Zeynəb. Bir dənə qaldı ya. Diyərəm ya Zeynəb, ya Zeynəb. Salanda şimri nəfəsdən, minayı əbdəsdən. Baxıb göyəhli dedi, bu mina sənindir xanım. Bir əlli qozadu nəbbas, qalxızan ələmi. Nida gəlib ələmi, kibriya sənindir xanım. Bəhari fəsli o gül ki, səfa verən cəmənə. Əgər dil açsa deyər, bu səfa sənindir xanım. Maşallah, maşallah, maşallah. Ya Allah. Xanım Zeynəbin Allah hər bir üst qəbrinə zəbbar eləsin sizi. İtrətin namidarı Zeynəbdir. Xilqətin iqtidarı Zeynəbdir. Xilqətin iftixarı Zeynəbdir. İtrətin namidarı Zeynəbdir. Xilqətin iftixarı Zeynəbdir. Xilqətin iftixarı Zeynəbdir. Ümmətin namidarı Zeynəbdir. Ümmətin namidarı Zeynəbdir. Mavridi öldürən Əbəl Fəzlin. Xavhəri babiqarı Zeynəbdir. Xavhəri babiqarı Zeynəbdir. Sınmayan iqtidar Zeynəbdir. Sındıran zülmü kârı Zeynəbdir. Sınmayan iqtidar Zeynəbdir. Sındıran zülmü kârı Zeynəbdir. Sinə vur, bunun qəşər sözləri var, ürəyim istəyirsən sinə vur asana. Xilqətin iftixarı Zeynəbdir. İtrətin namidarı Zeynəbdir. Səsinə bax. Xilqətin iftixarı Zeynəbdir. İtrətin namidarı Zeynəbdir. Maridi öldürən Əbəl Fəzlin. Xahəri babiqarı Zeynəbdir. Sınlayan iqtidarı Zeynəbdir. Sındıran zülmükarı Zeynəbdir. Analar iftixarı Zəhradir. Bacılar iftixarı Zeynəbdir. Analar iftixarı Zeynəbdir. Bacılar iftixarı Zeynəbdir. Qəhrəmanlar əlini səsləsələr. Pəhləvanlar əlini səsləsələr. Qəhrəmanlar şuarı Zeynəbdir. Qəhrəmanlar şuarı Açəlü, açəlü, mahi eşkin gülabı Zeynəbdir. İsmətin avkitabı Zeynəbdir. Mahi eşkin gülabı Zeynəbdir. İsmətin avkitabı Zeynəbdir. Desələr kimdir Rəbbül eşqanda? Qödəsələr, desələr kimdir Rəbbül eşq susma?
Desələr kimdir Rəbbül eş susma Qalma sakit cəbabı Zeynəbdi Qalma sakit cəbabı Zeynəbdi Cənnətin güllərin sıxalarkən Görəcəklər külabı Zeynəbdi Görəcəklər külabı Zeynəbdi Xilqətin iftiharı Zeynəbdi İtrətin namidarı Zeynəbdi Xilqətin iftiharı Zeynəbdi İtrətin namidarı Zeynəbdi Ya Zeynəb, ya Zeynəb, ya Zeynəb Vursun ve dene. Ya Zeynep, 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 ya Zeynep. Maşallah, maşallah. Ya Zeynep, ya Zeynep. Maşallah. Zikr okusun səcdədən Ya Rəb yer verməz Min məşəl asınsa göyə kokəb yer verməz Hər zikr okusun səcdədə Ya Rəb yer verməz Min məşəl asınsa göyə kokəb Yer verməz Sox Qız baş ucaldı bu cəhanda Əmma Çox qız baş ucaldı bu cəhanda Əmma Zeynəb olar aldı Qeyrətli Zeynəb Yer verməz Bir bənd oxuyacam sənə Ondan sonra əyləşinən Allah səni xanım Zeynəb qəbrinə, xanım Zeynəb məzarinə qonaq eləsin. Kəmal-i bihəddə sahibdir Zeynəb. Kəmal-i bihəddə sahibdir Zeynəb. Demə məqlub ona qalibdir Zeynəb. Səsi hər köşədən gəlsə deyərlər Əli ibn Əbi Talibdir Zeynəb. Səsi hər köşədən gəlsə deyərlər Əli ibn Əbi Talibdir Zeynəb. Zeynəbin dəsgildə dilaciz gələn abanə Özü biçarəti, özü biçarəti Bunu da eşkimə oxuyum, əyləşim yerə Mübərrixlər, tarix yazanlar haraq Mübərrixlər, gözəl mətləb yazılır Dəyanət şərtini məzhəb yazılır Mələklər, adam dərsə gidəndə nə olar? Birinci hərf öyrədənlər bu A-dır, bu B-dır, bu digər hərf öyrədənlər də bax indi. Mübərrixlər, gözəl mətləb yazırlar, dəyanət şərtini məzhəb yazırlar. Mələklər eşqi dərsin öyrənəndə, əvvəl Zəhra, sonra Zeynəb yazırlar. Zəhra sonra Zeynəb yazıblar Əs-səlamu aleyk ya şərikətəl Hüseyn Əs-səlamu aleyk ya Zeynəbəl Kubrun və rəhmətullahi və bərəkatuhu
Bizlere karar ver. Bismillah.